Biz artıq 12 gündür də evliyik. Da. Məndən əvvəl həyatında kimsə olub. Xoşqədəmin verişinə bir Rus qızı çıxmışdı. Bir, mən bəxtiyarı axtarıram. Nadia. Camadın 1 milyon kişisi gəzim çıxdı. Heç kimizi biri çıxmadı bir əmən. İstəmirdin, o setdəşi qızlar mənim bazımdır. O bəxtiyar haranın xiyarıdır ki, doqquz qardaşın bir bacısını vurub xəstəxanalıq edib. Nadir, siz doqquz qardaşsınız. Kantovka, nə vaxta kim mən bura gəlib gedəcəm, hə? Bugün mən mağazının 9-cu qardaşı türmədən çıxıb. Amma hələ qulaq kəsən aynını yaxşı tanımıram. Neynirsən sən? Vəziyyət Rusca be. Vəziyyət Rusca. 7 martdan kinoteatrlarda. Sən nə deyirsən? Sən çox sabirsən. Bəli, bəs sən özün necə gəlib düşübsən bura? Yaxşı. Müsrat. Ay. Başqa nə bilirsən? Hey, ay bacım. Yaxşı dilləri deyir. Özün gözəl olma, bəxtin gözəl olsun. Müsrat. Xatın konkret beyninə qoyub ki, Muradla sənə ayırsın, başa düşürsən. Ona görə ümumiyyətlə bir gəlirlər, bir gedirlər, bir gəlirlər, bir gedirlər. Qorxma, qorxma, sən niyə qorxdun? Bir şor, bir şor. Bəli. Frida. Frida, mənə deyirsən, Frida. Sən niyə deyim, mən niyə deyəsən, bazı, onda belə eləyək. Bu kirayə pulun bu ay gələcəyini almarsın da bizdən. Bu oradan gəldi ağlıma. Kirayə pulu nədir, Nusrat? Kirayə də kirayə. Lazım deyil. Lazım deyil? Dəqiq, kişi kimi söz versən, kişi sözü. Dəqiq, onu fikirləşəcək hayda deyil, ha. Yes, düz daybası, düz. Mən deyilə onu fikirləşmirəm. Mən özüm məhtər qalmışam, sizin böyük bu sevginizə mən özüm şahid olmuşam şəxsən. Bax, mən kimi adam şahid olum. İndi kakoyda bu xatun gəlib bu boyda sevgini məhv edə bilər. Səncə məhv edə bilər bu sevgini xatun. Xatun, ey! Görəcək o həyatsız. Görər o həyatsız, o vicdansı görək, darıxma. Görərsən sən, sən qorxma, sən qorxma. Kimdir? Muradım, nə baba, sən özü yandırma. Özüm ölüm, özü Murada çox şey eləmə. Yaxşı, inanma. Bəlkə də özü vurə yaratıb, özü şərat yaratıb qısa. Başa düşün, məndən deməkdir, məndən deməkdir. Özü bilər, babalı özü yar, yaxşı. Özdə atın kimi, alo deyə, alo deyə, alo. Alo. Alo, İnci. Nə var? Bu nə cavabı? Eşdirəm. Nə
Neyse, xanım əlimə halva çalıb, bizi də qonağa çağırıb. Mən gedim, bana. Yaxşı. Ay qız. Asaq oğlum, ay qız. Otur, otur. Uduz, Uduzu gətir. Uduz! Aysu, yaxşısan? Gəldim. Nə olub? Aysu. Nə oldu Aysu? Aysu. Alıç. Aysu, yaxşısan? Ay qız, bir sözdür də. Bəruzə görə oldum belə. Ay qız, söz soruşuram, bəruzə görə oldum belə. Cavab verdi, Aysu. Yaxşı da. Uşaqlar. O qızı niyə bıçaqlayıb? Niyə bıçaqlayıb o qızı? Ay, Aysu, ona görə bıçaqlayıb ki, o qız Vəfanı tanıyırdınız da, burada işləyirdi. O Vəfa onu sevmirdi. O da tələb edir ki, onu sevsin. Ona görə bıçaqlayıbdı. Başa düşdün, psixdir o. Sevmədiyi üçün bıçaqlayıbdı. Hə demədiyi üçün. Sakit ol, sakit ol. Uzaq dur da onunla, uzaq dur. Sakitləş. Ay qız, hara gedirsən, oturur. Aysu! Aysu! Nə oldu? Niyə belə oldu? Bəs xanım müəlliməni necə inandırdın? Həkimdən xahiş elədim ki, yalan danışsın. Onu da inandırmışam ki, güya mən abort etmək istəyirlər. O da sağ olsun, kömək elədi. Sən hamı kim pis baxacaqsan mənə, hə? Yox. Mən kimisə səhvinə görə ona pis baxmaram. Bu da sənin səhvin idi də. Səncə xanım mənimə elə deməyim də səhvdir? Yaxşı ki, elə demirsən. Sən özü qəbul eləməyən biri uşaqla görə niyə qəbul etsin ki? Xanım müəllimə ancaq öz oğlunu fikirləşir. Ah, mən də öz uşağımı bir də özümü fikirləşməyə məcburam. Əfsanə, mən də sənin yanındayım da. Həm də ki, bəlkə özü artıq toplayasan biraz. Heç xoşum gəlmir də, qızları belə əzilən görəndə. Amma Ceyhun, bir dənə problem var da. Mən bu qarnım böyündə bu neyəcəm? Necə gizlədəcəm? Hamı biləcək onda, xanım müəllimədə, atam da, hamı da, bütün hamı. Bilmirəm, neyəcəm. Mən axtarırdım. Yo, niyə ki? Qızımın yanında gördüm səni, ona görə. Heç biz elə indi qarşılaşmışdıq. Görüşərik, hələlik. Dedi evə. Çirkin. Oh, çirkin. Bax, çirkin, sən sevdiyin güllərdən o gözəlimlə əkmişəm. Hər gün səndən danışacağım onlara. Hər gün danışacağım onlarla. Qoy bilsinlər, əsir gül kimdir. Qoy bilsinlər bana.
Kuvan öcəsi də istirəm bunlara su verməyimi mən, nə deyirsən? Onsuz da göz yaşımdan böyəcəklər də onsuz da. Banu, bir sən adını nə qoymaq istəyirəm bununla? Çirkin gül. Xoş gəldin, çirkin gül. Sən də xoş gəldin. Mən sizə hər gün Banu'dan danışacağım. Çünki mən olmayanda Banu sizə hər gün mənlə danışır. Sən də adın olsun Banu Çiçək. Xoş gəldin Banu Çiçək. Sən də xoş gəldin. Nə vaxt gəlmişsin mənim? Nə qəşəyin güllərim var. Birini mənə verərsən. Müəllim, Banu Çiçək sizin olsun. Banu Çiçək Murad müəllimdir, Banu'nun qardaşı. Çirkin gül de bende kalsın ben. Benim sizden bir arkadaşım var. Kurbanım çağırsın soğumasın da bugün ne olur. Yakışı bakın ona. Yakışı bakın. Narahat olma. Mən o susda bir dəfə bağımını qoruya bilmədim. Gülünü qoruyub saxlayacağım. Sənə söz verirəm. Murad müəllim. Sizcə bağını bizə işitdi. İşidir, həm görür. Mən niyə görə... Mən niyə görə bilmirəm mən? Bircə saniyə mənim, bir saniyə bax, bir saniyə görməcini istəmirəm. Bircə saniyə, mənim bircə saniyə elə tarıxmışam. Mənim yıxılma da girmirəm, mənim ürəyim var. Partlayır ürəyim. Mən çox təkəm, mənim qardaşım oldu da dolar. Qoş əlimizdən, mənim çox təkəm. Sən dalınca. Sənin dalınca düşən var. Görmürsən, dərsə gedirəm. Getməyim. Gedim. Həsən, Həsən, nə yaxşıdan gördüm. Sabah, Həsən.
Ne olub sənə? Niyə rəngin qaçıb sənə? Qız görmürsən, gic bəsər bəhruz mənim dalımca düşüb. Sən bilirsən, o sevdiyi qızı bıçaqlayıb. Hə? Bıçaqlayıb, sevdiyi qızı bıçaqlayıb. Qız manyaqdır ki o, getdi nə pər bizə? Heç nə deyə bilmirəm də, mən gic bəsər elə bir yalan danışmışam ki ona, heç nə deyə bilmirəm bundan sonra. Nə yalan danışmışam? Şirin və gözəl. Necəsən? Buradakı şirin mən oluram, gözəl də Aysu da, hə? Yox, elə ikisi də Aysudur. Utanın, utanın. Özə sənə mənə işin düşər. İkisi də sənsən, amma özünə demə. Saçın sənsən. Neysən? Elə yaxşıdır. Hədə? Sən bilirsən, nəsən? Nə yox ki, mən Pərvizəm. Hey, Efsane. How are you feeling? Fine. Kim bir şey? Mən istəyirəm ki, sən həmişə güləsən, my friend. Çalışıram da, Cəhmin. Söz vermişdin ki, hər şeyi arxada qoyacaqsan. Qoymuşsan da, hə? Nələ də, nə bilim. Dərslər necə gedir? Oxuyursan heç? Oxuyuram, amma... Yəni, bu dəqiqə üçün anırsan, dərs fikirləşə saldı deyiləm. Yenə də vaxt da yəni, dərslərdən kənar qalmaq ki. Düşüyün biri düşük. Kiç bəsər. Pol taxtası. Diş çöpü. Bunlar bir-biri ilə dağışı. Zəhləm gətmiş, ifritə. Ev yıxan ara bura. Ay, səbəm, mən qorxmağa başlayıram. İnci. İnci. Nə var, nə var? Nə var? Afaq, ay Afaq, gəl, bura gəl. Azzan Afaq, çora bax, nə dans, hə? Nə istəyirsən? Bəs bu nə danışıqda? Bayın sabır. Elə bildim ki, zəhləm qətmiş külbaşdır, külbaşdır. Qızlar, məni tutmayın, tutmayın, səni didəcəm. Qızlar, bu nə səsküydü? Bəs Afaq. Dəlisən, get dəlixanaya da xəstə. Yox, bacı, xeyir yoxdur. Nə qədər deyim ki, getmir, getmir. Özmürüm, getmir. Afaq, yaxşı da, özü bir abur eləmə, bəsdir. Nəysə, sənə gəl gedək, burada dayanma. Bax, gedək, nə dər? Qəmri! Çakıdək! Sən ölə bu zırraman biridir. Qəsir! Heyif deyir qızların davası, özmür, bu buna ifritə deyir, buna həyatsız deyir, buna qansız deyir. Arda da ürəklər soymur, bir dənə kül baş verib gedirlər. Sus, sus! Afaq, nə olub? Bilmədiyimiz nəsə var, danış görür, nə olub? Zəy, zəhirmən nə var? Bütün yönə ulaşırsan. Uşaqlar, xatı mənim, xatı mənim uşaqlar. Salam uşaqlar. Salam, mənim. Sən o qanan demə, lazımdır, lazımdır, sən xaric edəm, başa sal, məlim adamdır, başa sal. Məlimə xaric edəm, bu tərəfdən gedəm, xaric edəm. Bu tərəfdən gedəm. Ay, Müsrəm, sən can, sənlik deyib bu dava dalaşırım. Yaş, hə, mən elə səviyyət istəyirəm, o işə nurdan baxır. Mənimki ağır söhbətlərdir, bu sağdan söhbətdir. Bu sağ deyir, girdi, qaba oldu içməli, və salam. Yəni, başlar da. Nə zəhir var, nədir? İmkan verməsən, yaşa. Məlim, mənə gördüm deyirəm, başını itirmişdi, bilmirdə hara gedir, neyinir? Yorulmazsa, yorulmazsa. Çıqaq. Ağla, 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 ağla. Ürəyin boşalsın, ağla, ağla. Bunu sən də, bunu itirir, rədd edə bunu. Çıqaq. Şşş, bax, şəhəm, bu var, Çıqaq, o qafa. Bəsdən. Thank you.
bu gül əfsaniyamsan. Sürət. Boğub səni öldürməmiş keçə deyərində. Ay qaqa, ay qaqa, vurub öldürüb mündar eləyərdin də onu da, canımız da qutarardı. Banunun ən sevdiyi güldür. Dünəndən onunla danışır. Danışır. Salam uşaqlar. Salam. Salam uşaqlar. Sağ ol. Sən niyə ofuldur sanki? Mən rahat olmasan ofuldamadım. Sən deyirsənsə onda çaydandır. Çaydandır dörsə onda Nurikdir. Murat görmürsən, susmurlar, bir şey deməyəcəksən. Ooo, ucə Murat. Murat. Başım çıxmır, bu qrupda müəllim yoxdur. Müəllim, İnci, Murat müəllim. Xatın müəllimə Murat deyəndə müəllim deyildiniz? O kollegadır, sən tələbə. Həm də nişanınız da mənim, qız düz deyim. Sən niyə qızışdırsan, nə aranı? Mənə, bu havalar soğuqdan olmasın. Neysə uşaqlar. Keçəyin dərsən. Müəllim olar gəlim danışam. Buyurun Xatun müəllim. Kişi əldən getdi. Deyirəm ki, hər kəs öz dərsini keçsə, daha yaxşı olar. Buyur Xatun. Nuri, bir dən bu dərsən kalan iş çıxara, sən öyrə. Təsəsəsəsə, ağzımı danışığımı bil. Gör nə qədər ki var. Aydan, dərs danışmaq istəyirsən? Xatun müəllimə, bu səhv sualdır. Aydandan soruşacaqsınız, o hə cavab verəcək. Amma siz Nusrətdən soruşsanız, o sizə yox cavabı verəcək. Şəxsən mən tam adım qızlara yox deyirəm. Yəni mən biləm, deyirəm yox, biləm. Murad görmürsən, mənə nə deyir? Nə deyim, söz söhmədim, bir şey eləmədim, mən nə deyim? Elə şeylər var ki, sən onlara fikir verməli deyirsən. Məsələn, götürək Nusrəti. Nusrət danışacaq. Sən sonra fikir verməyəcəksən. Məllim, it hürər, kərvan keçər. Bunu demək istəyirsəyək mi ki, hə? Hə, buna bax, ayrı vaxtı öz dilimizdə gücdən danışın. İndi yalan dədələrimizi qoyub ortalığa. İt hürər, vay ilə, suman əmnimlə. Məllim, qarışdırıram, indi sizin dərsinizdir, yoxsa xatun müəllimənin? Ah, sakalın yatlar bir edib sənin. Düppədüz sual, Roman dayı, düppədüz sual. Uşaqlar, görürəm, nəsə əhvalınız yaxşı deyil. Gəlin sizə bir şeir deyim. Şeir? Bu öyrən, Murad mənim baxıma görə çox istəndə sənə. Şeir? Sən dərsdə şeir deyirsən? Bugün Murad müəllim üçün yəqin xüsusi bir gündür. Buyurun, buyurun Murad müəllim. Olur, hərdən olur. Əvvəla yaxşı müəllim olmaq üçün gərək ki, bir 3-4 dənə şeir biləsən. Görəndə ki, uşaqların oxumağa həvəsi yoxdur, onda şeir demək lazımdır ki, uşaqlar həvəslənsin. Mən də müəllim olanda şeir öyrənəcəm, çox baxarsın. Şəxsən, mən dərsə qulaq asmaq istəyirəm. Hə, sən anam benim gücdən qalmışsan. Qoy mənim şeirin içsin, buyurun mənim, deyin şeirin. Sevgi vardır ki, dodaqlarda açar güllərini. Sevgi vardır ki, biraz qar kimi, rüzgar kimidir. Sevgi vardır, oxudur qəlbidə bülbüllərini. Böylə bir sevgi mənim ruhumu oxşar kimidir. Sevgi vardır ki, uzaqdan bizə parlaq görünür. Ona yaxlaşmayalım, çünki o zülmətlə dolu. Sevgi vardır ki, düşər yerlərə daim sürünür. Öylə bir sevgi də min dürlü xəyanətlə dolu. Thank you.
Dərs vaxtı kimdir bura gələn? Kim görəcək? Həm də kitabxanadır. Atan. Papa gəlmə, kitabxanada görsə gözlərinə inanmaz. Elə bir də qriç. Bir də o, papa da kitabxana tərəfə gəlmir heç vaxt. Bir də xalam görür gələr. Ey, sən bu əllərini kəsəcəm. Göndərəcəm xalamın yanına səni. Əllərində qalacaq mən. Elə bilə, uşaq romantikadan danışam. Sevgilim qanışan olandan sonra mən də uşaq romantik olacağım da. Gördüm, biz gördüm. Bizim kimsə gələcək, gördüm. Az nəyə gördüm? Evdə zat da yılı ya. Yəqin uşaqlardan kimsə məzələr bizə. Nusrət, sən sənə çakal! Çakala bax, ey. Səni görəndə utandığından gizlənir, səni görəndə axıb çay olur. Görəsən, bu güllər səni görəndə nə olacaq? Pərviz, valla bu məni deyil. Səni qıskandırmaq üçün eləməmişəm. Bilmirəm kim göndərib bu gülləri. Bilirəm kim neydi. İki adam varsın, bir xeyir verin də, bir çay alın, şirniyyat alın, nə olar ki? Gələk mən də Daşdəmir kim olum? Ay, heç vaxt keçmiş bir dam maç ki. Yoxsa bundan piltə-piltə gələr. İnci, sən niyə özü məktəbli kimi aparırdın? Xatunu qısqanırsan? İnci xatunu nəyini qısqanacaq ki? Necə nəyini? Çox gözəl qızdı. Elə o günləri Səid də elə deyirdi, gözəl qız deyirdi. Sən səsifi kəs də. Uşaqlar söhbəti bağlayın da, ayıbdır. Qaqan atarsın. Yaxşı, salamatçılıqdır. İstəyirsən gedək bizlə oturaq. Yox, ey. Yox. Əndə biz sənlə oturaq, əni. Mən sizi narahat eləmək istəməliyəm. Mən siz deyirsiniz, gülürsünüz. Normaldir, belə də olmalıdır. Mən gülə bilmirəm, yəni... Ya, mən sizi başa düşürəm, ey. Qanıya da bilmirəm. Deməlisiniz, gülməlisiniz. Siz deyib gülürsünüz, mən qoşula bilmirəm sizə. Narahat eləmək istəmirəm. Mən... Bu dəqiqə o qədər xoşbəxtəm, çox yaxşıyam, deyməyin mənə. Allah, doğrudan. Deyməyin. Nə var, nə qədər? Yedə o ifritənin yanına. Sən... Bebinə danışsan, sən? Ona da bebi deyə başım işirdin, yoxsa da buruq başım deyirsən ona da. Afaq, nə istirsən sən məndən? Görmə, kimlə xəyanət elədin, sən kimlə xəyanət elədin? Başa düşmədim, sən mənim girlfriendimsən ki, sənə ondan xəyanət eləyim. Əl çək də məndən. Nə qışqırırsan qızın üstünə, nədir? Qışqırıram ə üstünə. Onda ona başa salın ki, mən onun sevgisi deyiləm ki, mənə hamıya qısqanır. Biraz özünə hörmət eləsin də. Nə qədər istəyirəm ki, xətinə dəvim elə məcbur edir məni. Biz sənə deyirdik, sakitləş, özüvə gəl. Eləmə belə. İndi, nədə o? Boyfriend? İnci, sən mənim nə friendim sən, girlfriendim sağırsan, yoxsa nə? Mən də bir deyirdik də. Eləmə, eləmə. Düz deyirdik.
Ne oluyor? Bir şey tapmadın mı? Sakin ol Perviz, yaxşı. Ne sakin ol? Birden bu... Birden yok oğlum, ben bu defa ben değilim. Ben değilim. Aha, tapdım kardeş. Bu gibi Behruz adında biri gönderim. 100% Behruz? Bəli, adını qeyd eləmişim. Yaxşı Behruz. Bu defa senin benim elimden hiç kim alabilmeyecek. Ünsüm, bütün yemeleri yiyeceğim ha. Senin için kalmayacak. Ye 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 Potaş ye. Yüreğim istemiyorum ben. Biz sen canın yazsın. Eğer bir tane çakkal yemeği yemirse, daha doğrusu kuzu yemirse, ya o giydirme çakkaldı ya da başında problem var. Şey çıktı. Doğrudan bu kuzu demiş yani yakışadma şu. Hı. Dedem kudurup ha. Evvela bu esas gönderdi bize. Şeyliydi. Sen dememişem ata zarafat eleme ha. Bu zarafat değil bu heygetli. Özlə sənə dələnən daşında özü leyiz bağlayarsan. Zəhərlən. Ağzımdan öldüm ya qaqa. Qarnım quruldu. Ağzım açımdan. Yusuf, qarnındakı yeməyi də yiyəcəm ha sən. Nə olur bala, bir qardaşa da verir. Silotki yox şey. Sabah bir gün səkinlə görüşəndə cüzü yox şey onun yanında. Biraz ətə cana gəlsin. Şala yaygın ulduz diye söz vermişti çay içmeye. Tort getirecek. Yalansa sen. Söz vermişti. İnci, salam. Aziz, hoş gelmişsin. Gel içeri. Boy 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 boy. Fatih necəsən? Xoşam mısan? Salam çağlar. Nəş olsun sizə? Salam İnci, salam. Gözünə də olsun. Ayıbdır, ayıbdır. O evdə evin yəsən sən makaron yedirsən ha. Onsa bütün gün özü makaronla yer. Nəsə Murad müəllim demişkən bu söhbətə mən tritosa qoyuram. İnci, xeyir ola. Heç uşaqlar, siz yeməniniz yeyin, işinizdə olunmuş olsun. Sizə mənim işim düzətləndi. Gəl dəniz. Ağılın, hə. Sürə yiyin, işinizdə olun. Başa düşür. Hədi, bayaqlar gəlsin. İşdirəm, bacım. Nüsrət, sən o söz deyəndən sonra mən çox fikirləşdim, hə. Əndən sizə sübutum var. Sübut? Hı. Sübut da. Şəkil, video, nəsə sübut. Yeniyəcəz. Sən sübutu göstər, görəcəksin, mən yiyəcəm. Yo, bir dəqiqə bacı. Mənim daim dekan zat deyir ki, mən sabah məlumə zat sevəndə arxamda dayansın. Takışlı, məni bu işə qatma, xarş edin. Nüsrət. Sən sübutu göstər, gerisindən narahat olma. Söz? Söz. Dəqiq. Dəqiq. Yaxşı, bazı bu qızın məqsədi, bu xatunun məqsədi. Əsas olur ki, Muradla səni ayırmaq. İstəyirsən inan, istəyirsən inanma. O elə bir çox qaldı əlimdə. Mani olmur sənə. Yer, vibra, sən mani. Sənin gözün Muradın üstündə olsun. Murad, yer, hər an tərkiş ola bilər. Yer, yer, masin. Yer. Buy. Kız ne bir şey nedir? Ha kurbağa, kızla ne danışırdı? Yəqin nəsə qaynadıb da yenə. Rubirə, yani doymuşsa mən süfrəni zadı yığım. Hə, yığ. Ha, qəşəng. Mən ağlı olsun. Elə. Sağ vurman, Allah sağ vurman, Allah ne yapacağım?
Ay, çaqqal. Qızı şantaj eləmsən, hə? Çaqqal nə bilir, montaj nədir? Çaqqal hara, montaj hara? Montaj yox, şantaj. Olsun, şantaj. Çaqqalın canca ulamaqdır. Tak şu, siz ulaşın orada, mən də burada. Mən də burada ulaşım. Allah sağ qurban olun. Bu nə idi, bu nə idi? Çox görmə mənə, çox görmə mənə. Mən bilmirəm. Bak, deməli, bu nə qaldı? Deməli. Ulaşın, ulaşın. Ancaq tək qalanda danışa bilirəm. Sən mən başa düşürsən də, hə, qızım? Qızım nə deyə, mən sənə qızım dedim. Sən görürsən qızsan yoxsa oğlan? Bilirsən necə maraqlısan mənə? Əsəsbə danışırsan? Yox. Canımla danışırdım. Amma birazdan həm biləndə ki, mən kimlə danışıram, mən onu da bilmirəm, nə edəcəm. Əfsanə, mən necə gündür ki, sənə bu vəziyyət fikirləşirəm. Nəhayət, bugün bir qərara gəlmişəm. Əgər razılaşsan, ömürlük bu problemdən qurtulacaqsan. Deməli, xatunla danışsan, ha, telefonu götürmürsən. Danış, Murad. Eyb yoxdur, danış. Bəs sən mənə çay gətirirdin. Qızım, mənə bax görüm. Nə olub sənə? Kimsə xətrinə dəyib? Dayı, o xatun var, hə? Hə. Fəlsəfə müəlliməsi xatun. Hə. Murada göz qoyub. Gəl dedin, gəldim. Hə, sonra? Aa, mən də sənə kişi bilib soxmadım bıçağı. Hə, düz bilmirsən. Onda mən zəng eləməmişdim. Hə, gülü kim göndərmişdi bəs? Bax, onu mən göndərim. Aa, mən sənim! Hə, sən o qızı sevirsən? Hə, sevirsən. Mən də sənə kişi kimi deyirəm ki, o qız səni sevmir. Aa, mən də o qızı sevirəm. Bildin? İndi qız özü seçməlidir. Ya səni, ya da məni.